Aprelin 11-i Ermənistan Silahlı Qüvvələrinin bölmələri Corus rayonunun Dığ Yaşayış Məntəqəsi istiqamətindən yerləşən mövqelərindən, Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəyüz mövqelərini atıcı silahlardan intensiv atəşə tutub. Bu barədə Unikala Müdafiə Nazirliyindən məlumat verilir. Bildirilib ki, qarşı tərəfin törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçuları şəhid olub və yaralanıb. Hazırda ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür. Qeyd edək ki, Ermənistan Müdafiə Nazirliyi də itkilərinin olduğunu açıqlayıb. Məlumata görə, atışma nəticəsində erməni tərəfi 3 itki verib. Çoxlu sayda yaralı var. Yaralılardan biri Ermənistan Əlahiddə Ümumqoşun Korpusunun komandiri Polkovnik Armen Gözəlyandır.